Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Maraqlı və aktual xəbərlərin ünvanlı yeni kanalı izləyirsiniz. Bugün olan xəbərlər mən Nuray İsmailin təqdimatında. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva Zabit Səmədov döyüş məktəbində olub. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva və Milli Olimpiya Komitəsinin baş katibi müavini Azərbaycan Ağır Atletika Federasiyasının vitse-prezidenti Azər Əliyev Zabit Səmədov döyüş məktəbində olublar. Bu barədə Leyla Əliyeva rəsmi Instagram hesabında paylaşım edib. Məşq prosesləri izlənilib və sonda idmançılarla xatirə şəkli çəkdirilib. 8 vəzifəli şəxsdən İnsan Hüquqları Komitəsinə şikayət olunub. Milli Məclisin 2019-cu il yaz və növbədən kənar sessiyalar dövründə İnsan Hüquqları Komitəsinə daxil olan məktub, müraciət və sənədlərin sayı 800 olub. Daxil olan müraciətlərin 180-i işə alınıb və ya müvafiq izahat verilib. Müraciətlərin 244-ü hüquq mühafizə orqanları, 46-sı isə əmək mübahisələri və işsizlik haqqındadır. Əhalinin sosial müdafiəsi ilə bağlı 23, özəlləşdirmə, maliyyə məsələləri haqqında 10, mənzil məsələləri barədə isə 21 müraciət daxil olub. Vəzifəli şəxslərin fəaliyyətinə dair 8, vəzifədən sui-istifadə halları haqqında 13, yerli idarəetmə və bələdiyyələr haqqında isə 12 şikayət daxil olub. Komitə müraciətlərə baxılması üçün müxtəlif qurumlara 620 məktub göndərib. İlk dərs günü ilə bağlı valideynlərə müraciət edilib. Yeni dərs ilinin başlaması ilə əlaqədar paytaxtda müntəzəm sərnişin daşıma ilə məşğul olan şirkətlərə xüsusi göstəriş verilib. Bakı Nəqliyyat Agentliyindən verilən məlumata görə həmin şirkətlərə tapşırılıb ki, sərnişin avtobuslarının hərəkət intervalı mümkün qədər azaldılsın, zərurət yarandığı halda günün pik saatlarında avtonəqliyyat vasitələrinin sayı artırılsın. Məqsəd xüsusən də ilk dərs günü səhər saatlarında yarana biləcək sərnişin sıxlığının minimuma endirilməsi və əhalinin təhsil müəssisələrinə, iş yerlərinə vaxtında eyni zamanda rahat çatmasını təmin etməkdir. Səhər və axşam pik saatlarında bəzi küçə və prospektlərdə sıxlığın azaldılması məqsədi ilə işıqforlarda yaşıl dalğa tətbiq ediləcək. Agentlik nəzərdə tutulan tədbirlərin səmərəli olması üçün hərəkət iştirakçılarının anlayışlı olmağı, yol hərəkəti qaydalarına, xüsusən də dayanma, durma və parklanma qaydalarına ciddi əməl etməyi tövsiyə edir. Evladlarını şəxsi nəqliyyat vasitəsi ilə məktəbə aparan valideynlərdən xahiş edilir ki, təhsil müəssisələrinin ətrafında avtomobillərini qadağan olunan yerdə park edib digər hərəkət iştirakçılarına maneə yaratmasınlar. Bildirilir ki, bu cür hərəkətlər inzibati məsuliyyət yaratmaqla yanaşı, yollarda suni sıxlığa səbəb olur. Nəticədə digər hərəkət iştirakçıları ən əsası da ictimai nəqliyyat istifadəçiləri, o cümlədən müəllimlər işə gecikmələrlə çatırlar. Qeyd edilənləri nəzərə alaraq, vətəndaşlarımızın mümkün qədər şəxsi nəqliyyat vasitələrindən istifadə etməməyə və ictimai nəqliyyata üstünlük verməyə çağırılır. Şəhid pilot Rəşad Atakişiyevin ailəsi ictimaiyyətə müraciət edib. İyulun 24-də MiG-29 hərbi təyyarəsi ilə Xəzər dənizi üzərində təlim uçuşu edərkən qəzaya düşərək şəhid olan hərbi hava qüvvələrinin pilotu Rəşad Atakişiyevin ailəsi ictimaiyyətə müraciət edib. Mərhum pilotun qardaşı Nicat Atakişiyev kimlərinsə insanların Rəşada sevgisindən istifadə etmək istəyini qeyd edib. Stat: Kimsə Rəşad Atakişiyevin həyat yoldaşı Könül xanımın adından profil açıb, Rəşadın adından istifadə edərək pul toplayır. Dostlar, sizdən xahişim budur. Hər kəs bilsin ki, Rəşadın adından istənilən heç bir şeyə qarşılıq verməyin və inanmayın. Bu insanları da axtarıb taparıq inşallah. İnsanlar bilsin ki, kimsə Rəşadın üzərindən ailəsi adından pul yığır. Aldığım məlumat belədir. Statın sonu. Bu ölkədə rüşvət tələb edən məmurlar güllələnəcək. Filippin prezidenti Rodrigo Duterte rüşvət tələb edən məmurlara güllə atmağa icazə verilib. Duterte'nin sözlərinə görə, korrupsiyonlar məmurları yalnız ayağından güllələmək olar. Stat: Vergiləri, gömrük rüsumlarını və s. ödəyirsinizsə, bu axmaqlar rüşvət tələb edirsə, vurun. Silahınız varsa, onları vura bilərsiniz. Amma öldürməyin. Çünki əks halda məhkəmədə əfv olunmaya bilərsiniz. Statın sonu. O qeyd edib ki, korrupsiya ölkədə geniş yayılmış problemə çevrilib. Stat: Bu, hökumətdə olan hər kəsin içində oturan bir qurddur. Statın sonu. O qanunu pozan məmuru güllələnənlərə qarşı yeganə tədbirin ciddi fiziki cəza olacağını, ancaq həmin şəxslərin həbs edilməyəcəyini deyib. Belə dəyərli izləyicilər, bugünə sizlər üçün hazırladığımız xəbərlər bu qədər. Siz də gələn videolardan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı, öz fikirlərinizi şərh bölməsində bildirməyi və videolar bəyənməyi unutmayasınız. Sağ olun, salamat qalın.